Milli Kitabxananın əməkdaşları 22 iyul Milli Mətbuat Günü adlı virtual sərgi hazırlayıblar. Sərgidə Azərbaycan Milli Mətbuatının inkişafına dair rəsmi sənədlər, görkəmli şəxslərin milli mətbuatımız haqqında fikirləri, fotolar, mətbuata dair kitab və məqalələr nümayiş olunur. Mətbuat özlüyündə cəmiyyətin aynası, ictimai şuurun, mənəviyyatın əksidir. Bu baxımdan Azərbaycan Milli Mətbuat tarixinin ilk səhifələrindən həm də milli mənəvi dəyərlərimizin daşıyıcısı, fəal təbliğatçısı və qoruyucusu kimi məsul bir missiyanı da yerinə yetirib.